Parking. Parking. Parking o xəttdə. Ona görə göstərdim. Yox, təfoti yoxdur o xəttdə kimi. Parking. Cəmaat burada saxlayır düz o xəttdən ora candı. Parking. Bir dəqiqə qardaş. Amma kim eləyir? Bilmirəm. Nə yazırsan? Deyirlər ki, yox, deyirlər ki, bu parkingdir, düzdür? Bu sizin maşındır. Bu nəyə görə? Bu parkingdir, qayı da gətirir, belə bir şeylər qoyur. Deyir ki, Hacbala müəllim öz alveridir, bu da bizim öz alverimizdir. Bu sənəti tanıyacaq. Hədə pul veririk də, pul veririk, hamımız pul veririk, mən də sizin kimi pul verirəm. Sizə də yazıblar? Mənə də yazıblar, bəli. Qayı bilmirəm, qayı qoyur, çıxır, gedir. Parking. O xəttdən aşağıda düşür. O xəttdən aşağıya çıxır. Parking. Cəmat. Cəmat nədir beyim? Sen kimse de bir oğul sorusu.